Salam əzizləyicilər, hər kəs xoş gördü. 25 avqust 2024-cü il Beyləqan rayonunda gördüyünüz bu yanı balalı mal satışa çıxıb. Mal sahibi dediyinə görə təzə doğub, altındakı bala erkək baladır, yəni erkək balaylandır. Gün ərzində səhər axşam 2 evniyə mal sahibi dediyinə görə 10 litr süd verir, yəni quruda zəif yemlə verir, yemlənsə mal sahibi deyir, südün daha da artırar. Buyurun, baxın, dəyərli izləyicilər. Gördüyünüz bu malın qiymətini 2550 manata sahibi deyir. Real alıcı olsa, təbii ki, aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın və hər kəsə öncədən təşəkkür.